Yenə səni yazır qələm kağıza. Yenə səni yazır qələm kağıza. Gecə-gecə tökülürsən dilimdən. Misra-misra şiirləşir duyğular. Hecə-hecə tökülürsən dilimdən. Bu sevdanın quyusunda əsirəm. Öz əlimlə kəndirimi kəsirəm. Ünvanını şəhər-şəhər gəzirəm. Küçə-küçə tökülürsən dilimdən. Bu dünyaya göz açdığım yaşımdan, dost olmuşam özüm boyda daşımdan, xəyalımdan, ürəyimdən, başımdan, keçə-keçə tökülürsən dilimdən. Hər görüşə külək kimi tələsən, ürək səni qınayır onu görəsən, kəş ki gəlib gözlərinlə görəsən, necə-necə tökülürsən dilimdən. Hər şey bitdi, ödənilmiş hesab tək, maraqsızam oxunulmuş kitab tək, sensizliyin acısını şərab tək, içə-içə tökülürsən dilimdən. Sən uçub ürəyimə qətirə-qətirə damanım. Sən uçub ürəyimin qətirə-qətirə damanım. İndi yazar, bu saat zəng eləyər dediyim. Tək pənahım, ümidim, söykəndiyim gümanım. Gəl məni məndən qurtar, axşam səhər dediyim. Aylar, illər, fəsillər beləcə ötüb keçər. Səni unutdurmağa heç nəyin gücü çatmaz. Zaman bir qayçı kimi ömrümü kəsər, biçər. Alışmağı öyrədər, unutmağı bacarmaz. Allah, o nə sevgiydi, möcüzə idi, möcüzə. Adım çəkilən kimi dilim, dodağım əsər. İndi qoymuşsan məni yoxluğumla üz-üzə, hər gecə əllərimə intizarın tələsər. Sən yaşayan o yerdə hava necədir görən, xəritədə gəzirəm sən getdiyin şəhəri, izləyirəm, baxıram xəbərlərdən, efirdən, diri gözlü açıram bəzən olur səhəri. Lənətə gəlsin görüm, əlindən hara gedim, gözlərinə baxarkən hiss etdiyim acının. Bu ömrü asta-asta belə yedim, bitirdim. Çarəsini kim bilir qururun əlacını. Dəstə-dəstə adamlar gələr, ömürdən gedər. Səni unutdurmağa heç kimin gücü çatmaz. Zaman bir qatar kimi ömrümü kəsər, biçər. Alışmağı öyrədər, unutmağı bacarmaz.